Fransa'da değişmeyen siyasi mövzu Azerbaycan. Son iller ülkemize karşı hayata geçirilen keskin siyaset özünü bu haftada devam ettirdi. Fransa Senatı yekdilliyle anti-Azerbaycan İslamofob qətnamə kabul etti. Artık neçinci dəfədir ki, Fransa Senatının Azerbaycan əleyhinə qətnamə kabul etdiyini şahid oluruq. İpin ucundan tutub ucuzluğa getmə bu ölkənin artık ənənəsinə çevrilib. Bu negatif yanaşmada təbii ki, erməni lobbisinin təsirində olan senatorların xüsusi rolu aydın görünür. Bunlar əksinə deyirlər ki, ermənilərin burada məqlub olmağı Fransanın məqlub olunmağıdır. Və biz bununla barışmamalıyıq. Və səhərdən axşamacan Azərbaycana öz medialarında kampanya aparırlar. İndi bunlar Azərbaycan mediasından qorxdular. Halbuki xəbərləri yoxdur ümumiyyətlə Azərbaycan mediasında nə deyilir, deyilmir. Sadəcə olaraq Parisin yaramaz siyasətinə Azərbaycanda cavab tədbirləri həyata keçirilir. Onlar o cavab tədbirlərdən ehtiyatlanırlar ki, burada bunların casusları yaxalandı. Sonra Azərbaycan Fransa ilə öz belə deyək, kolonial əsarətindən canların qurtarmaq üçün Yeni Kalidoniya, ayrı Mavriki, ayrı adalarda ki mübarizə aparırlar, Azərbaycanın qoşulma hərəkatı çərçivəsində onlara dəstək. Bəli, bu Fransanı təbii narahat eləməyə başlayır. Ancaq hər bir halda Fransanın Azərbaycana qarşı açıq düşman siyasəti Azərbaycan tərəfindən adekvat cavabla üzləşəcək. İndi bunu gözləmirdilər. Gözləyirdilər ki, Azərbaycan durub indi bunlara bunlar nə dedilər, onların qabağında durub və baş əyəcək, olmayacaq. Bunu açıq şəkildə həm Azərbaycan prezidenti deyib, həm də düşünürüm ki, Azərbaycan ictimaiyyəti də öz sözünü deyir. Macronun həyata keçirdiyi son zamanlar daxili və xarici siyasət hər ikisi iflasa uğrayıb. Macron hakimiyyətinin imici, xüsusilə də daxildə demək olar ki, hakimiyyətə gəldiyi dövrdən ən aşağı reytinglərə görə, ən aşağı səviyyədədir və Macron ona görə də bir növ diqqəti daxili narahatlıqlardan, narazılıqdan və Fransa'da, Avropa İttifaqında xüsusilə də baş verən son hadisələr fonunda diqqəti yayındırmaqdan ötürü müxtəlif istiqamətlər və xüsusilə də xarici siyasətində agresiv addımlar atmaqla diqqəti yayındırmağa çalışır. Məsəl üçün, Azərbaycanı hədəf seçir. Və Azərbaycanın da bizim xüsusilə də müharibədən sonra 44 günlük vətən müharibəsindən sonra əldə etdiyimiz qalibiyyət, Cənubi Qafqazda bir növ əsas söz sahibinə çevrilməyimiz. Bax, bütün bunlar Fransanı qıcıqlandırır. Senatın qətnaməsində əsas məsələ təbii ki, Qarabağ erməniləri məsələsi deyil. Fikir yaratmaq istəyirlər ki, Azərbaycan Ermənistan ərazisinə hücuma hazırlaşır və xəbərdarlıq etmək lazımdır. Təbii ki, bu real deyil, çünki Qarabağda həyata keçirilən antiterror tədbirlərindən sonra bir dəfə də olsa şərti sərhəddə hər hansı bir toqquşma olmayıb. O Granada'da görüşdə Prezident Macron, Almanya kansleri Schulz və Avropa Şurasının sədri Charles Michel tərəfindən imzalanan sənəddə var. İndi hər halda prezidentin imzaladığı sənədin qüvvəsi, təsiri daha böyükdür, nəinki heç bir səlahiyyəti olmayan senatın hansı bir qətnaməsi. Daha çox elə bil ki, bunlar bir yaratmaq istəyirlər bir fon ki, Azərbaycan Ermənistana hücuma hazırlaşır, hərbi hücuma. Və bu hərbi hücumun qarşını almaq üçün xəbərdarlıq olunmalıdır ki, Azərbaycanın başı ağrıyacaq. Budur. Halbuki Azərbaycanın Ermənistana hərbi hücum barəsində uydurmalardır. Ortalığa bir dənə də fakt gətirmək iqtidarında deyirlər. Və son 3-4 ayda ümumiyyətlə heç sərhəddə heç bir hadisə də baş verir. Hadisə olanda özləri, öz zabitləri, yaxsa əskərlərin vururlar, orada nəsə bir hadisələr olur. Ancaq o daxili nizam, intizamın pozulmasının nəticəsidir. Heç də Azərbaycanla atəşin nəticəsi deyil. Ona görə bunlar hər bir ki, qabaqladıcı addım atırlar ki, hökumət xəbərdarlıq eləsin ki, Azərbaycan Ermənistan üstünə hərbi təcavüz etdiyi halda sanksiyalar olacaq, o olacaq, bu olacaq. Hamısı uydurmadır, təkrar edirəm və o sənədin heç bir davamı, nəticəsi olmayacaq. Azərbaycanın hətta güya Ermənistanın suveren ərazisinə təcavüz etməsi kimi absurd fikirlərlə doludur. Ümumiyyətlə, Fransanın siz bu bəyanatı, senatın bu qərarı absurdluğu ondan ibarətdir ki, istər dünyada əsas məhkəmə qurumu olan Beynəlxalq Ədalət Məhkəməsi,
İstər Avropa Şurasının bildiyiniz kimi insan hüquqları komissarı olan Dünya Miyatoviçin Azərbaycana səfəri və son hesabatında Fransanın iddia etdiyi həmin o absurd fikirlər yer almamışdır. Yəni orada nə həmin bu hesabatlarda, həmin o Beynəlxalq Ədalət Məhkəməsinin qərarında Ermənistanın əsas iddiaları bilirsiniz rədd edilmişdi. Laçın yolu ilə bağlı, ermənilərin güya məcburi köçürülməsi, etnik təmizləməyə məruz qalması ilə bağlı bütün məsələlər hamısı rədd edilmişdi. Və buna görə də Fransa Senatının da və Fransa hakimiyyətinin də son addımları sadəcə olaraq heç bir fakta əsaslanmayan, hətta beynəlxalq təşkilatların mövqeyinə daban-dabana zidd olan məsələlərdən qaynaqlanır. Azərbaycan isə daha qətiyyətli addımlar atır və bu Fransa üçün gözlənilməz idi. Xüsusən də Fransanın tarixi müstəmləkəçilik siyasətini müasir dövrdə ifşa edən ölkələrin başında Azərbaycan gəlir. Yəni buna Fransanın quyruq acısı da deyə bilərik. Ortalıqda Fransa Senatı, Fransa hökumətinə çağırışı var ki, Dağlı Qarabağ qondarma respublikanı tanımaqla bağlı. Yəni durub hayəsizcəsinə beynəlxalq hüquqa zidd siz çağırış edirsiniz, Azərbaycanın o yeni Kaledoniya ilə bağlı dəstək verməyə əsasları qat-qat çoxdur. Ona görə ki, Baş Assambleyanın, BMT-nin Təhlükəsizliyi Şurasının qətnamələri var ki, kolonial, yəni müstəmləkələrin azadlığına bağlı dəstək və tanınma ilə bağlı qətnamələri var. Və Fransa gedib Yeni Kaledoniyaya, Fransadan, oradan, buradan cəmaat yığıb töküb ora, yerli belə də əhali azlıqda qalır. Referendum keçirir və deyir ki, əhalinin çoxluğu Fransadan ayrılmağı istəmir. Və sən yerli cəmaatı orada azlıq gününə gətirib çıxartmışsan. Ona görə Azərbaycan bu yəni yerli əhalinin mübarizəsinə dəstək verir. Bu cür yaramaz fəaliyyət davam olduğu halda hazır olmalıdır ki, Azərbaycan da adekvat addımları atacaq.